Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Proqnoz kimi deyə bilərəm ki, Azərbaycanda gələn il vulkan püskürəcək. Sfera az xəbər verir ki, bunu İqtisadiyyat Az açıqlamasında neftçi geoloq, geokimyacı və vulkanoloq. Geologiya və Geofizika İnstitutunun Palçıq Vulkanizmi Şöbəsinin rəhbəri Profesör Adil Əliyev deyib, onun sözlərinə görə vulkanların qorunması hər zaman diqqət mərkəzindədir və ehtiyac olanda vulkanların monitoringi aparılır. Abşeron yarımadasında, Şamaxı Qobustan, Cənub-Şərqi Şirvan rayonlarında və Bakı arxipelaqında yerləşən vulkanların 100-dən artığı Qobustandadır. 40 vulkan yer səthinə çoxlu neft çıxarır. Bakı arxipelaqında 8 palçıq vulkanı mənşəli adalar mövcuddur. Ən aktiv tez-tez püskürən vulkanlar Abşeron yarımadasında, Lökbatan 25, Keyrəki 18, Otman Bozdağ 10, Bozdağ Güzdək 10, Şamaxı Qobustanda Şıxzərli 25, Quşçul 15, Torağay 12, Ayazaxdarmaq 12, Bakı arxipelaqında isə Xərəzirə 13, Gil 10 vulkanlarıdır. Azərbaycanın palçıq vulkanlarının diyarı olduğunu qeyd edən